Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. İki Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişini izləyirsiniz. Hər zaman olduğu kimi bugün də siyasi baxış verilişində olduqca aktual və maraqlı bir mövzu müzakirə olunacaq. İlk olaraq istərdim qonağımızı təqdim edək, ardından keçək söhbətimizə. Beləliklə, siyasi baxış verilişinin bugünkü qonağı Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyası Qaradağ rayon təşkilatının sədri Aydın Hüseynovdur. Aydın müəllim, xoş gördük sizi studiyamızda. Sağ olun, xoş günlər də ona. Təşəkkür edirik dəvətimizi qəbul edib bugün bizimlə bərabər olduğunuz üçün. Çox sağ olun. Və Aydın müəllim, bir neçə gün öncə, daha dəqiq desək, iyun ayının 26-sında biz Silahlı Qüvvələr gününü qeyd etdik və Silahlı Qüvvələr gününü milli ordumuzun yaradılmasının 100 illiyi münasibəti ilə ölkəmizdə möhtəşəm bir hərbi parad təşkil edildi və hesab elədik ki, bu mövzu olduqca önəmli bir mövzudur, xüsusilə 20 ildən artıq müharibə şəraitində yaşayan bir ölkə üçün olduqca önəmli gündür və bu haqqında fikir mövzu ətrafında fikir mübadiləsi aparaq. Şəfqə xanım, çox düzgün qeyd etdiniz. Doğrudan da biz möhtəşəm bir tarixi hadisənin şahidi olduq. Möhtəşəm bir paradın şahidi olduq. Və Azərbaycan ordusunun 100 illiyini qeyd etmək, Azərbaycan silahlı qüvvələrinin 100 illiyini qeyd edilməsi hər bir Azərbaycan vətəndaşında bir qürur hissi doğurdu. Hər bir Azərbaycan vətəndaşında bir inam, bir belə deyək ki, bir zəfər eşqi yaratdı. Əlbəttə, bu proseslər belə deyək ki, bu sevincin, bu qürurun bir deyək ki, bir tarixçəsi var. 100 il bundan öncə Azərbaycan Silahlı Qüvvələri təsis olunubdur. Əlbəttə, o tarix bizim üçün yenə önəmli bir tarixdir. Ümumiyyətlə, xalq cümhuriyyəti tarixi Azərbaycan xalqının tarixində önəmli bir yerdə tutur. Və az 2 il müddətdə yaşamasına baxmayaraq, bu 23 ay ərzində xalq cümhuriyyəti dövründə çox önəmli hadisələr baş veribdir. O cümlədən Silahlı Qüvvələrin yaradılması. Bəli. Və silahlı qüvvələr yaradılıb. O dövrdə də, yəni əsrin əvvəllərində də 1918-ci il nəzərdə tuturam. Onda da erməni işğalçıları, erməni daşnaqları Azərbaycanın torpaqlarını zəbt edirdi, Qarabağda müharibələr gedirdi və o müharibələrin qarşısına alınması məqsədilə və bütövlükdə Azərbaycanın torpaqlarının müdafiə edilməsi məqsədilə ordu yaradıldı. Bəli. Bu ordu da elə 100 il bundan əvvəl də o ordu da erməni qəsbkarları ilə, erməni işğalçıları ilə mübarizə apardı, zəfər çaldı, qələbə çaldı və bu o deməkdir ki, biz yenidən qələbə çalacağıq. Və əlbəttə biz o tariximizi xatırlatdıq. O tarixi ordumuzun şanlı bir tarixi ilə bağlı bu bizdən ötəri bir tarixdir, bir yeni deyirəm fəxr yerdir və eyni zamanda sonrakı dövrlərdə də, yəni Sovetlər dönəmində də Azərbaycan özü müstəqil bir ölkə olmasa da, özünün tabelində olan ordusu olmasa da belə, yenə Azərbaycanın oğlanları, Azərbaycandan əsgərliyə gedən, o əsgəri xidmətdə olan bizim soydaşlarımız da öz, deyək ki, həmişə rəşadətini göstərmişlər, qəhrəmanlıqlarını göstərmişlər. Təkcə biz onu deyək ki, Taqanrok 416-cı diviziyası Azərbaycanlıların döyüş rəşadətinin bir nümunəsi oldu. Berlinə qədər getdi, vuruşdu və o dövrün müəyyən bir səciyyəsi də var idi. Yəni, Sovetlər Birliyinin tərkibində olanda Azərbaycanlılara əsasən o ordu sıralarına çağırılırdı. Ancaq o, hərbi sirlərin öyrənilməsidir, sırf peşəkar bir hərbiçi kimi fəaliyyət göstərməsidir, xidmət etməsidir. Bu, bəlkə də deyəndə doğrudan da bir siyasət idi ki, və Azərbaycanlılar bu kimi sahələrə uzaq olurdu. Yəni, əsasən, pəhlə batalyonlarında, raboçi batalyonlar deyirdilər, orada xidmət edirdilər. Deyək ki, o sırf hərbiçi kimi puxtələşməkdən, yetişməkdən kənar edilər. Kənarlaşdırılırdı düşünülərdən. Və Sovetlər Birliyi dönəmində Ulu Öndərimiz Heydər Əliyev əlbəttə Azərbaycana rəhbərlik etdiyi dövrdə bu prosesləri görürdü və Heydər Əliyev Azərbaycan əsgərlərinin, Azərbaycan gənclərinin bir hərbiçi kimi, peşəkar hərbiçi kimi yetişməyinin qarşısının alınmasının siyasi tərəflərini görürdü. Və Azərbaycanda Cəmşid Naxçıvanski adına hərbi məktəbin təsis olunması məhz bütün o, deyək ki, bütün o halların qarşısını aldı. Yəni, artıq Azərbaycanlılar Cəmşid Naxçıvanski adına hərbi liseydə, hərbi məktəbdə
hərbi sirləri öyrənirdi, peşəkar hərbiçi kimi yetişirdi və sonradan tarix də sübut etdi ki, doğrudan da həmin dövrdə Ulu Öndər Heydər Əliyevin qətiyyəti sayəsində və çox böyük uzaqgörənliyi sayəsində təsis olunan, Azərbaycanda fəaliyyətə başlayan, yəni Heydər Əliyevin birbaşa yenə deyək ki, qətiyyət sayəsində Azərbaycanda fəaliyyətə başlayan bu zabitlər məktəbi sonradan Azərbaycan müstəqilliyi əldə etdikdən sonra bizim ordumuz üçün, bizim deyək ki, müdafiəmiz üçün, bizim ordumuzun peşəkarcasına formalaşması üçün elə indinin özündə də nə qədər böyük bir rol oynadı. Bəli, bəli. Və təsadüfi deyil ki, belə deyək də, Ulu Öndərimiz Heydər Əliyev bəlkə də belə deyək, ömrünün son illərini yaşayarkən belə Cəmşid Naxçıvanski adına hərbi məktəbin məzunları qarşısında çox belə qürurla çıxış etmişdi. Bunun özü də belə deyək ki, Ulu Öndərimizin bir həyatında parlaq səhvələrdən biri olduğu üçün bu gündə Ulu Öndərimiz məhz həmin o görüşdəki çıxışı, o görüşdə belə deyək ki, əsl Azərbaycan generalına məxsus bir xüsusiyyətləri, keyfiyyətləri bütün o məzunlar qarşısında əxs etdirdi. Yəni, o proseslər, o səhnamızın gözünün qarşısındadır. Və ən nəhayət bir də biz onu deyə bilərik ki, ordumuzun yaranması birbaşa yenə Ulu Öndərimiz Heydər Əliyevin adı ilə bağlıdır. Çünki bildiyiniz kimi, ölkəmiz 91-ci ildə müstəqillik qazansa da belə, birinci növbədə bu müstəqilliyimiz kağız üzərindədir. İkinci bir tərəfdən sonrakı dövrdə də, yəni xüsusilə xalq cəbhəsi və müsavatın hakimiyyətdə olduğu bir dövrdə, deyək ki, ordu tamamilə geçinəsə bir formadaydı. Hər kəs, belə deyək ki, hər bir siyasiləşmiş partiya sədrləri o dövr üçün, bunlar ən çox siyasətlə məşğul olmaq əvəzinə, hərə ətrafına bir silahlı dəstələr yığıb, yəni, bax, belə işlərlə məşğul idi. Və təsadüfi deyil ki, vətəndaş müharibəsinin başlanmasına da səbəb olan amillərdən biri hər kəs öz ətrafına, vahid komandanlıqla yox, hər kəs öz ətrafına bir silahlı dəstə yığıb bu tərzdə fəaliyyət göstərməsinin nümunəsi oldu ki, torpaqlarımız işğal olundu. Evet. Düzdür, Azərbaycan torpaqlarının erməni qəsbiyarları tərəfindən işğal olunması böyük bir, deyək ki, siyasi proseslərin tərkib hissəsi olmaqla yanaşı, eyni zamanda o dövrdə Azərbaycan ordusunun vahid komandanlıq altında birləşməməsinin bir nəticəsidir. Bəli. Yəni, buna çox olduqca yaxın tarixdir. Bəli, yaxın tarix. Qurtuluş gününü qeyd elədik. Yəni, bəli, bəli. Ulu Öndər Heydər Əliyevin xalqın təqidi tələbiyle ikinci dəfə hakimiyyətə gəlməsi məsələsinə toxunduq. Ondan əvvəl hətta ölkədə sadaladığımız keyfiyyətlərlə yanaşı vətəndaş müharibəsi... Bəli. Çox düzgün deyir Şəfqan. Elə mən də məntiqə gəlirəm ki, birinci növbədə, yəni vahid komandanlığın olmaması ucubatından torpaqlarımız işğal olur. Və bu gündə o həm işğal olunan torpaqlarımızın sonrakı, bax, 20 ildir biz onun fəsadlarını çəkirik. İkinci bir tərəfdən çox düzgün qeyd edirsiniz, vətəndaş müharibəsi başladı. Yəni, Gəncədə Sovet Hüseynov silah əldə edib, Bakıya qoşun çəkib gəlirdi. Digərlərinin tutaq ki, indi belə deyək də, hamıya, bütün ictimaiyyətə bəllidir o insanların adları. Hərəsi ətrafına bir silahlı bir qüvvələr yığmışdı ətrafına. Və Ulu Öndərimiz Heydər Əliyev ikinci dəfə siyasi hakimiyyətə gəldikdən sonra ən birinci növbədə qardaş qırğınının qarşısını aldı, vətəndaş müharibəsinin qarşısını aldı. Nəyin hesabına? Ki, vahid komandanlıq yarandı. Ordu vahid komandanlıq altında birləşdi. Və artıq Azərbaycanda ordu quruculuğu prosesi baş verdi. Bütün o separatizmin qarşısı alındı. Həmi cənubda, həmi ölkənin şimalında baş qaldıran separatizmin qarşısı alındı. Öz ətrafına silahlı birləşmələr toplayan siyasilərin, deyək ki, artıq ordu ilə yox, siyasətlə məşğul olması prosesi baş verdi. Yəni, Ulu Öndərimiz Heydər Əliyev hakimiyyətə gəldi və heç də təsadüfi deyil ki, az bir müddətdən sonra Azərbaycan xalqına və ordunu vahid komandanlıqda birləşdirdikdən sonra Azərbaycan xalqına və Azərbaycan gənclərinə müraciət etdi. Ordumuz bir komandanlıq altında, Ali Baş Komandanımız Heydər Əliyevin komandanlığı altında birləşdi və Horadiz əməliyyatı keçirildi. Və ordumuz birinci dəfə, deyək ki, öz zəfər qələbəsini çaldı, Horadiz və onun ətrafındakı yaşayış məntəqələrimizi erməni işğalçılarından azad etdi. Və sonrakı dövrlərdə əlbəttə ordu quruculuğundan bağlı çox böyük fəaliyyət proqramı həyata keçirildi. Bəli, fəaliyyət proqramı həyata keçirildi.
Və məhz bugünkü onun nəticəsidir ki, bugün Azərbaycan ordusu dünyanın ən qüvvətli, güclü orduları sırasındadır. Bunun özü də təsadüfi deyil. Bunun özü də Prezident İlham Əliyev tərəfindən ardıcıl şəkildə, sistemli şəkildə həyata keçirilən siyasətin nəticəsidir. Nəsə sizin deyən başqa sualınız. Əlavə etmək istəyirdi, Aydın mənim. Bilirsiniz, bugün o möhtəşəm hərbi paradın bizə yaratdığı təsiratlar uzun müddət mən inanıram ki, heç bir Azərbaycan vətəndaşının yadından çıxmayacaq. Və təbii ki, bugünkü uğurlarımızı görmək hər bir insan yaxşı başa düşür ki, bu birdən-birə əldə olunan nailiyyət deyildi. Bu uzun illərin təcrübəsi idi, səriştəsi idi, qabaqcadan əvvəldən planlaşdırılmış bir siyasət idi. Hansı ki, o düzgün balanslaşdırılmış siyasət idi ki, bugün biz belə uğurlarımızın şahidi oluruq. Bizim üçün önəmlidir. Bax, necə düşünürsünüz? Biz siyasi xadim kimi bu parad ümumiyyətlə lazım idi ki, Azərbaycan dünyaya bir mesaj ötürsün. Sizcə lazımı ünvanlara, lazımı mesajlarımızı ötürə bildik mi? Çox dəqiq şəkildə ötürüldü. Çox belə mən deyim ki, parlaq bir şəkildə ötürüldü. Birinci növbədə biz deyək ki, siz də qeyd etdiniz. Deyək ki, paradımızı bu tərzdə möhtəşəm, yəni paradın möhtəşəmliyi nədən oldu? Ən müasir silahların nümayişində oldu. Bəli. Və o silahların əldə olunması, o silahlarla bacaran, o silahlarla davranan böyük bir zabitlər, əsgər, peşəkarlar formalaşırdı. Yəni o silahlarla yanaşı bugün o silahları işlətməyi professional şəkildə, peşəkarcasına işlətməyi bacaran böyük bizim kadr potensialımız var. Və o kadr potensialımız olması, o birisi tərəfdən bizim cəsarətli ordumuzun, cəsarətli zabitlərimizin, cəsarətli döyüşçülərimiz öz sözünü 2016-cı ilin aprelində dedi. Bəli. Yəni, bu proseslər, yəni mən o parada qədər olan dövrünə bağlı qısaca bir fikir söyləmək istəyirəm. Buyurun. Prezident İlham Əliyevin bayaq söhbətimiz oradan başladı ki, ardıcıl, prinsipal şəkildə apardığı siyasətin nəticəsidir. Bu paradımızın belə möhtəşəmliyi. Yəni, birinci növbədə ordumuzun gücləndirilməsi üçün ən başlıca bizim iqtisadi potensialımız olmalıdır. Və artıq neçə illərdir, yəni 10 ildən çoxdur ardıcıl olaraq Azərbaycan ordusuna, müdafiə xərclərinə 2 milyard 500 milyondan çox vəsait ayrılır. Yəni bizdə o iqtisadi potensial var, yəni o iqtisadi potensialın əldə olunmasının özü böyük bir, deyək ki, siyasət tələb edir, böyük bir elmi yanaşma tələb edir və cənab prezident İlham Əliyevin birinci növbədə siyasətinin ən ana xəttini, ən başlıca istiqamətini müstəqil iqtisadi siyasət yeritməkdir. Çünki prezidentimiz dəfələrlə qeyd edib ki, o ölkə o vaxt tam müstəqil olur ki, o heç bir ölkədə maliyyə baxımından, kapital baxımından asılı olmasın. Və bugün Azərbaycan özünün, yəni bütün əldə etdiyi nailiyyətlər özünün potensialına söykənir. Və hər ildə ordumuza Ermənistanın, xüsusilə qeyd etməli, Ermənistanın dövlət büdcəsi qədər Azərbaycan ordusuna vəsait ayrılır. Yəni, olduqca önəmli bir statistik göstəricidir. O birisi tərəfdən, yəni bu eyni zamanda ordunun özündə dediyimiz kimi, bu silahların alınması, silahların əldə olunması prosesi də çox böyük bir prosesdir, dərin bir prosesdir. Burada deməli, siyasət, diplomatiya və deyək ki, dünya dövlətləri ilə xarici siyasətin düzgün qurulmasıdır. Və bu silahların, yenə deyim ki, belə deyək ki, bu silahların əldə olunmasında birinci növbədə biz dedik, maliyyə qaynaqları olmalıdır, bu maliyyə qaynaqları var. İkinci bir tərəfdən də silah aldığımız ölkələrlə Azərbaycanın diplomatik münasibətləri, siyasi münasibətləri, iqtisadi münasibətləri çox bir normal şəkildədir. Yəni, bu onu göstərir ki, Azərbaycan həyata keçirdiyi siyasət düzgün bir istiqamətdədir ki, Azərbaycan vətəndaşlarının bütün hallarda biz görürük ki, mənafeyinə xidmət edir. Məhz ordumuzun bu tərzdə olması, belə deyək ki, birbaşa Azərbaycan vətəndaşlarının təhlükəsizliyini təmin deməkdir. Torpaqlarımızın deməli, işğaldan azad olunması üçün adlan addımların ən birinci formasıdır. Aydın, çox önəmli bir məsələyə toxundunuz vətəndaş münasibətlərindən danışarkən. Ha. Biz bu paradın keçirilməsində şahid olduq ki, insanlarımız canlı şəkildə paradı izlədilər. Canlı şəkildə izləyə bilməyənlər evdən televizor vasitəsilə izlədilər. Və paraddan sonra biz sosial şəbəkələrdə, xəbər saytlarında çox gözəl, qürurlandırıcı fikirləri oxuduq tez-tez. Və belə başa düşdük ki, Azərbaycanda ordu və xalq birliyi də möhtəşəm səviyyədədir. Sanki ordunun o əldə etdiyi 2016-cı il aprel döyüşləri siz nəzərə çatdırdınız. Bu yaxınlarda bizim daha bir uğurlarımız oldu. Artıq ordu tam şəkildə xalq, tam şəkildə orduya güvənir və onun arxasında o dəstəyi güvəni hiss edir. Bilirsiniz mi? Biz mətbuatdan da tanış idi ki, Azərbaycan tutaq ki, bax bu müasir silahlara
malikdir. Bəli. Onda mən bir şey deyim. Bak, bir Azərbaycan vətəndaşı kimi. Mən o əlbəttə çox yaxından, yəni hamı kimi yaxından seyr etdiyim. Mən canlı şəkildə öz gözlərimlə o silahları görüb məndəki o daxili qürur, məndəki bilmirəm, onu sözlə ifadə etmək olmur. Yəni bax bu hissi, bu həyəcanı, bu təntənəni hər bir Azərbaycan vətəndaşı yaşadı. Bəli. Və biz inanmazdıq ki, yəni ki bir neçə illər bundan əvvəllər biz inanmazdıq ki, yəni Azərbaycanın bu qədər müasir silahları ola bilər. Bax, yəni ki bu hər bir Azərbaycanlı da nə qədər böyük qürur yaradır, nə qədər böyük belə sevinç yaradır, nə qədər bir qələbə əzmi yaradır. Bəli. Yəni bax bu qədər deyək ki insana qürur verici bir anlar yaşadıq, bir saatlar yaşadıq. Bəli. Və deməli əlbəttə bunun arxasında isə bizim torpaqlarımızın işğaldan azad olunması gələcək. O birisi tərəfdən də fikir verirsinizmi? Yəni paraddan sonra erməni mətbuatına fikir verin. Bəli. Bütün təşviş içərisindədir, bütün vahimə içərisindədir. Və bu vahiməni yaşamağa onlar məhkumdur. Nəyə görə məhkumdur? Çünki işğalçılı siyasət aparırlar. Azərbaycan torpaqlarını işğalda saxlamaqla bunlar elə başa düşür ki, belə deyək də, nə isə əldə edə biləcəklər. Birinci əldə etdikləri o olur ki, Ermənistan hər il Ermənistandan 100 mindən çox insan ölkəni tərk edir. Yəni, axırıncı may ayında onlarda gedən proseslər Ermənistandakı işğalçılıq siyasətinin bir göstəricisi oldu ki, ac, yalavac, kasıb ermənilər üsyana qalxdı. Əskərlər orduları qaçırdılar, ordulardan qaçırlar. Elə indinin özü, ordulardan qaçırlar. Və artıq bizim bu silahları görəndən sonra, bizim bu silahlarımızın vizual görüntüsü, yəni onlar o silahları tutaq ki, sosial şəbəkələrdən, televiziyalardan gördülər. Bəli. Və bu silahların, bu silahları görməklə, o demək bu silahların dadını da görəcəklər, əgər işğalçılı siyasətindən əl çəkməsələr. Bax, bu, belə deyək ki, düşmənə ən böyük bizim mənəvi, psixoloji zərbəmiz oldu. Bəli, və bunun arxasında isə, real qələbə gəlir. Bəli, inşallah biz hər birimiz bunu gözləyirik və Ermənistan artıq bilməlidir. Siz çox gözəl bir fikrə toxundunuz ki, Ermənistan artıq buna məhkum idi. Məhkum və işğalçılıq siyasətinin əvvəl-axır bir sonu olmalıdır. Həqiqət bir yerdə öz yerini tapmalıdır və biz hər birimiz çox ümid edirik ki, biz yaxın günlərdə həqiqətin tapmasının şahidi olacağıq. Və son olaraq Aydın müəllim bilmək istəyərdik. Necə düşünürsünüz? Bax, bu ölkəmizin əldə etdiyi nailiyyətlər, bu möhtəşəm parad, eyni zamanda bizim 2018-ci ildə qazandığımız xeyli sayda da uğurlar, xüsusən də hərbi parada elə əsas götürərək soruşmaq istəyirəm. Sizcə, ölkə mətbuatında lazımı qədər işıqlandırıldı mı? İnsanlarımıza lazımı qədər çatdırıldı mı? Çatdırıldı, bəli. Çox gözəl çatdırıldı. Həm televiziyalar vasitəsilə, həm sosial şəbəkələr vasitəsilə, həm internet saytları vasitəsilə, qəzetlər vasitəsilə. Yəni, bilirsinizmi, yenə deyim ki, bu hər bir kəsin ürəyindən olan bir böyük bir hadisə olduğuna görə də hər bir kəs, xüsusilə bizim, deyək ki, jurnalistlərimiz, xüsusilə bu kütləvi informasiya vasitələrinin əməkdaşları bu işə, belə deyək ki, çox qürur verici yanaşdı. Çünki hər bir kəsin bu qəlbindən gəldi. Hər bir kəsin, deyək ki, bu ürəyincə olan bir hadisə idi deyə ürəklə də yanaşdılar. Bəli, sanki jurnalist kimi yox, Azərbaycan vətəndaşı kimi yanaşdılar. Bu çox önəmli idi. Təşəkkür edirik Aydın müəllim. Çox sağ olun. Sağ olun ki, dəyərli vaxtınızı ayırdınız, gəldiniz. Belə maraqlı müzakirələrimizə iştirak etdiniz. Minnətdarıq sizə. Təşəkkür edirəm ki, dəvət etdiniz. Çox sağ olun bir daha. Belə hörmətli tamaşaçılar, siz 2 saylı internet televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Sonda bir daha xatırladaq ki, verilişimizin bugünkü qonağı Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyası Qaradağ rayon təşkilatının sədri Aydın Hüseynov oldu. Biz sizinlə siyasi baxışın növbəti buraxılışında yenidən görüşəcəyik. Bugünlük isə diqqətiniz üçün təşəkkür edirik. Salamat qalın.